Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Bakus xəbər verir ki, verilişin bu dəfəki qonağı aktrisa Zarina Qurbanova olub. Aktrisa ona məşhurluq qazandıran Əkamed Xanay layihəsindən, atası ilə münasibətindən, canlandırdığı narkomanə obrazından, botoks etdirən kişilərdən danışıb. O, kazandığı uğurların səbəbinin atasının diqqətini çəkmək olduğunu deyib, uğurumu atama borcluyam. Bütün etdiklərim, öz ayaqlarım üzərində dayanma səbəbim atamın bir dəfə də olsun məni qucaqlayıb, yaxşı ki, sən mənim qızınsa nə deməyini istəməyim idi. Atam olub, amma olmayıb. Atalığı ancaq anamda görmüşəm. Amma atamı artıq bağışlamışam Zarina Qurbanova ən arkaman obrazını rahatlıqla canlandırmasının səbəbinə də aydınlıq gətirib, atam hərbçi olub. Ona görə də çox ölkə, şəhər, məktəb dəyişmişəm. Güclü müşahidəçi olmuşam. Elə məhəllələrdə yaşamışam ki, uşaqlıqdan narkomanları görmüşəm. Həyat elə gətirdi ki, ən yaxınım narkomaniyadan əziyyət çəkməyə başladı və mən hər an onun yanında oldum. Həmin hisslərin necə ağır olduğunu bilirəm.